Anan özü deyib sən istəmədiyini. Anam mən atanda balacaydı. Nənəm bildir. Belki nəsə başqa problemi olub. Nə bilim, xəstə olub, saxlamaq imkanı olmayıb. Onun üçün atıb gedib. Ana heç nəyə görə uşağını atmamalıdır. Onun onsuz atamdan da xoş gəlməyib. Ona görə də mənə də istəməyib. İkimiz də yatını silib atıb. Neysə, elə bütün onları demirəm. Nənəm baxıb sənə? Hə, nənəm, babam, bibim. Biz əvvəl xaricdə qalırdıq. Bəs bura niyə qayıtdınız? Nənəm gün imkanı zəiflədi, biz də rayona qayıtmalı olduq. Sonra da qəzaya düşüb öldülər. Bakıya anavı tapmağa gəlmişsən, hə? Yox. Əslində, sənin həyatın mənim həyatıma oxşur. Mən də bilmədən anamı incitmişəm. Onun üçün deyirəm ki, gəl sənə kömək eləyim. Anavı tapaq. Hər şeyi danışın. Əgər o yaxşan olsaydı, məni yanında saxlayardı. Tapardı da. Onsuz da istəmirəm onu. Üşüyürsən? Yo. Vəfaya görə belə pis olmağım məni öldürür. Qəbul elə kimi onu sevirəm. Bu sevgi sənin axırın olacaq, Rəmiz. Könlündə mənə nə desən də təsir eləmir. Bilirəm. Amma mən sənə zəng eləyəndə açsaydın, mənə qulaq assaydın, üzümə ad boy verməsəydin, bəlkə də indi Vəfa burada yatmırdı. Başa düşmə. Həmin gün səni ona görə axtarırdım, Ramiz. Amma çatdıra bilmədim. Vəfanı atası Şahmar vurdurub. Sən nə danışırsan? O Vəfanı çox istəyir. Amma səni çox istəmir. Könül, mənə görə o Vəfanı öldürməz. Amma Vəfaya görə səni öldürər. Əslində, niyyəti səni öldürmək idi. Güllə Vəfaya dəydi. Mən sənə o qızdan uzaq dur deyəndə, bax, bunları nəzərdə tutub deyirdim. Vəfanın başını yedin. Könül, bir dəqiqə deyə. Niyə? Xoşun gəlmir eşitməkdən. Günahkarsan axı. O qız burada sənə görə yatır, başa düşdün. Sən nə bilirsən, bütün bunları mən istəyirdin. Bütün qatillər bu sözü deyir. Mən belə olsun istəmirdim. Amma bəhanədir. Könül, mən qatil deyiləm, bəhanə də gətirmirəm. Bəs dilə, Ramiz. Sən bilirdin ki, o təhlükəli adamın qızıdır. Onu bu qədər çox sevirsənsə, onu xilas elə. Ondan uzaq dur.
Sen de hoşbəxt olarsan da. Çünkü istediğin olub. Təcili yardıma mən zəng vurmuşam Ramiz. Bunu yadından çıxartma. Neyse. Dediğim kimi, o kızdan uzaq dur. Yazıqdır. Sənə görə başına daha gəlməyən qalmayıb. Yaxşı da Dəniz. Niyə utanırsan? Bu gün sabah evlənəcək sənə də utanırsan mənlə. Demək bunlar evlənirmiş. Necə də xoşdur hava. Gəlməsən aparmağa, tutmusan əllərimdən, darıxmısan... Emin evlənə bilməz. Gizlətməsən, gülüsən... Niyə evlənmir ki? Sən ondan qabaq evləndin. Səbirsiz həyəcanla məni tələstirirsən. Hamısı sənə görə oldu, Reyhan. Sənə görə oldu. Son olmasın bu görüş nə olar uyanmayım. Yuxudan kaş bu yuxum gerçək olsun. Sən heç ayrılma yanımdan. Son olmasın bu görüş nə olar uyanmayım. Yuxudan tək yuxum gerçək olsun. Burada neyiniz? Baxdım, buradasan sən. Bayaqdan buradayım. Bunda nə inədiyimi bilirsən, nəyə soruşsun? Sadəcə sənin dilindən işitmək istəyirəm. Sən niyə bu qədər gərginsən? Baldızın vurulduğu üçün ola bilər, Fərhad. Havadan şübhəyə gəlir. Yoxsa mən belə hiss eləyirəm. Sən gəlmişkən özü bir Laura göstər. Burnun yaxşı işləmir, qoxulağı qarışdırır. Vəfanın başına gələnlərdən sonra ağlımı itirmişəm təmiz. Ağzımın danışığını da bilmirəm. Mən də sıxıldım biraz. Flor xanımın dedim, aralaşımın havalı. Sən bu arada çox fikirləşmə, hər şey yaxşı olacaq, vəfa sağlayacaq, görəcəksin. Sən niyə bu qədər ayaq sığarsan? Yorularsan, ayaqlarını ağrıyar. Hı? Nəsə, gedə bir yerdə oturaq, gəl. Gəl, gəl. Çıxır ki, Rəşid xaricə getməyib. Əgər getməyibsə, o şəkil nə idi? Ondan başqa göndərdiyi şeylər nə idi? Biz də bilmirik, tək Şəfiqə, biz də bilmirik. Bilmək istəyirik. Nazim əmi, deyirəm, bəlkə Nadir soruşduğu qatara gecikib, nəsə olub, başqasına minib gedib də, ola bilər elə bir şey. Başqası ilə gedibsə də, Rəşid Əmir Aslanov adında adam keçməyib də, heç bir qatarda keçməyib oradan. Yox, biz belə suallarımıza cavab tapa bilməyəcəyik. Qızım, götür Rəşidə zəng elə. Yox, bir dəqiqə, bir dəqiqə. Qatar da olmasa, bəlkə avtobusla gedib. Qatarla getməyib, gedib avtobusla. 100% avtobusla gedib. Yoxsa ki, o göstərdiyi şeylər, meyvələr, nə bilim, cahçalar... Pul, pul, pul ardan olar. Səbəbin biləndə göndərəcəksən mən yəqin yenə onun yanına meyvə yeməyə. Zəng etdiyiniz abunəçiyə? Müvəqqəti olaraq zəng çatmır. Biraz sonra zəng etməyinizi xahiş edirik.
На данный момент абонент недоступен. Ну да, кызым. Пожалуйста, перезвоните. Деньги чатмур. Vay Reşit, of, of. Bir defa adamı yarıttı, yarıttı. Çok bayağı. Ben başa düşebilmirim ki, bu eğer yalan danışırsa, bu ümumiyyətlə ne oyundu, niye yalan danışsın axı? Axı yalan niye danışsın? Pulları gönderip, deməli işləyib ki gönderip de. Düz deyil Aynazim, işləyib ki gönderip de. Niye hırslanırsan? Elə baxırsan ki, elə bir kim olduğunu bilmirsən. Söz və denən yuxarıdakılar məni gözləyir. Gecikməzsən, eybi yox. Çox fikirləşsən axı yuxarıdakılara. Eminin keçmiş yoldaşı olduğumu öyrəndiyin üçün bəhramı gətirmədim. Yoldaşımdan boşanaram, Eminlə qovuşaram deyə qorxdum. Nə uçduş danışırsan, ey? Dedim, ax səni gecikirəm. Bəhram da gecikir oradan çıxmaq üçün. Öz istəyin üçün başqasının həyatına heç əsərsən. Egoistsən, qorxaqsan. Hə, mən sizə Facebook-un atmışam da onun. Facebook-un da atmışam, şəkillərini də atmışam. Girin Facebook-una, bütün şəkillərinə də baxın, olduğu məkanlara da baxın, yazdığı statuslara da baxın. Yaxşı, yaxşı. Haradasan sən, sənəm? Sən anlı bu. Odur. Haber var da falan. Eyni vəziyyət. Vuranı tapmayayım lan. Atası hələ tapmayayım vuran adamı. Neyli olsa gərək Şahmar gedib polisə təslim olsun. Bir dəqiqə, öz qızını öldürtürürmüş. Qızın sevgilisini. Səhvən gedib qıza dəyib güllə. Gördün? Sənə nə demişdim? Sənə dedim ki, onlardan sənə xeyir yoxdur.
Sən elə bəxtin gətirib güllə sənə dəyib. Gələn dəfə sənə dəyəcək. Emin, bu qədər irəli gedəcəyini fikirləşməmişdim də. Ay kişi, qardaşı qardaşı öldürdüyün adamdan danışırıq. Yəni, doğrudan mən vəfa üçün bu qədər təhlükəyəm. Ə, Ramız. Bilmirəm, ayrılsan pis olar, həyatında olsan, heç nə bilmirəm. Əslində o sevməyimiz yanı yoxdur, amma təbii ki, qıraqdan qarışmasalar da. Mən bilmirəm, onun həyatından yox olsam, ona yaxşı olar, yoxsa həyatında olsam. Bax, sənə bir də deyirəm, uzaqdır o qızdan. Ayrıl, xeyir yoxdur onlardan sənə. Bu dəfə öldürəmədilər, gələn dəfə səni öldürəcəklər. Bəlkə atasının ağlı başına gəlib. Amiz, bir dəqiqə biz sən məsləhət verə bilmərik. Mən evdən qasaq tümüşəm, bu da ki, başqasını sevir. Özünü aldadır. Mən düz yoldayım. Adamı incidən adamdan uzaq durmaq lazımdır, başqa bir şey yox. Hə. Biz neçə də otumuruq, hə? Soyuqdur, elə bir. Mən indi günəşi gizlini evdən çıxardacağım. Sən bilirsən də öz işini. Başına gələcəkləri heç vaxt unutmamalıdırlar. Qoy başları özlərinə qarışsın. Hazır ol. Gedəcəyimiz məkanı göndərəcəm sənə. Hazırlaş çıxaq da harasa. Ürəyim sıxıldı evdə. Yox, istəmirəm. Özümü yaxşı hiss eləmirəm heç. Sən istəyirsən, get də. Günəş, get desən də, mən tək qalmaq istəyirəm. Başa düşmədim. Sən tək qalmaq istəyirsən deyə mən bu evdən getməliyəm. Adamlığın olsa başa düşərdin. Başa düşmürəm, sonra? Çünki dilsiz, şüursuz heyvansan. Sən yerin zooparkdır. Oradakılar səndən min qat ağıllıdır. Həm onlarla yaşamaq mənim üçün daha xoş olardı. Özündən xəbərin var sənin. Ətrafında bir padruqan da yoxdur. Nə qədər mərfətsiz adamsansa. Çıxıb cəhənnəm olub getsəyin canım dincələr. Gör, qardaşımı nə həddə çatdırsan ki, sənə belə sözlər deyirəm. Nəysə, mən hazırlaşım. Gidək, bir nəfər də tək qalsın, bəlkə ağıllanar. Hələ kimi fikirdən yatmamışam. Mən də yatmamışam. Rəşid hələ də zəng eləməyib. Görəsən, balamın başında nə işi var?
Hələ ki, sənin balan bizim başımıza oynasır. Mən durum gedim, görüm o oturub durduğu tanışları ilə danışım, bəlkə nəsə bilirlər. Narahat olma, üzvü sıxma. Tapılacaq mütləq. De ki, tapılsın inşallah. Hər gündə gəlib sizi burada bezdirirəm. Amma evdə də Kamran anası imkan vermir oturum. Mən də gözünə görünməməyə çalışıram da, nəyəyim? Qızım, gəl, gəl. Bu nə sözdür? Bura elə sənin öz evindir, gəl. Sağ ol. Sağ olun, hoş geldin. Hoş geldin. Bircə hər şey düzəlsin, başqa heç nə istəmirəm. Qızım, dərd də, sevinç də gələndə vaxt soruşmur, qapını döymür. Birbaşa içəri girir, evin sahibi kimi keçib yuxarı başda oturur. Necə ki, biz sevinci ev sahibi bilirik, evimizin hər küncündə görmək istəyirik, dərdi də elə qəbul eləməliyik. Çünki qonaq kimi baxsaq, getməyini səbirsizliklə gözləyəcək. Elədir. Və narahat olacaq. Rahat olmaq üçün biz dərdi sevinci qəbul elədiyimiz kimi qəbul eləməliyik, razılaşmalıyıq. Amma eyni vaxtda da çarə axtarmalıyıq. Biz heç Rəşiddən doğru xəbər də bilmirik. Hələ də səbirlə gözləyirik. Özünüzə əl alın, toxtaq olun. Ayaq üstə qalmaq üçün özünüzdə güc tapın. Nəysə, mən gedim görüm. Nazım, bir xahişim olacaq səndən. Mən çayxanaya gedə bilmirəm. Nə olar, oradan keçsən, bir dən Kamrana baxarsan da bəlkə oradadır. Yaxşı, qızım. Onsuz da mən Rəşidə görə girəcəm çayxanaya. Yaxşı. Yox, belə evdə həkim gəlib yoxlamaqla olmur. Arada başım ağrıyır, gələk gedim MRT elətdirəm. Bunları danışmışıq ha səninlə. Mən demirəm ki, bir dəfə gedirəm. Sağlamlığıma görə də, yoxlatdırmalıyam da özümü. Yox, çıxa bilməzsən. Bir də yerinəsə qorxulu bir şey olsaydı, həkim özü mənə deyərdi. Sən qorxursan ki, mən birdən qaçaram. Qaçmayacağını haradan bilim? Səncə bu boyda imkanı, şəraiti qoyub qaçaram mən buradan, hə? İndi artırıb mənim hörmətim evdə. Sən olsan mənim yerimdə qaçarsan. Yaxşı, git. Amma köməkçim də sənlə gedəcək. Hə, deməli, inanmırsan. Yəni, olur. Gəlsin də, köməkçi də gəlsin. Hazırlaş. Birazdan çıxarsın. Ağabey.
Yaxşısan indi? Yaxşı oldu çıxdıq evdən. Aa, mesaj. Mesaj gəldi, gözləyirdim. Bir mesajı bu qədər təəccüblənirsən? Hə, çünki bir işdən cavab gözləyirdim. Yaxşı maaş təklif edəyiblər. Nə yaxşı? Günəş, üzürlü bildə, mən qaçım onlarla görüşüm. Hə, geç. Həldən çıxmasın, sağ ol. Cəhənnəm olub getsəyini canım dincələr. Gör, qardaşımı nə həddə çatdırsan ki, sənə belə sözlər deyirəm. Gözəl özə gəlmək dayanmaq heç yaraşmadı. Deyəsən, əsəbi halımı görmək istəyirsən. Nə olar ki? Mən hər halını görmək istəyərəm. Hamısı da qəbulumda. Gedişinlə məşğul ol. Səni görəndən bir işlə məşğul ola bilirəm ki, nə gecəm var, nə də gündüzüm. Bilirəm, ürəyində deyirsən ki, bu nə özlə oğlandı. Düzdür, mən başqalarına sənə söz göndərə bilərdim. Amma fikirləşdim ki, mənim sevgimi məndən yaxşı kim çatdıra bilər axı sənə? Çoxdan da səni izləyirəm. Sən mənə tanımasan da, mən sənə yola tanıyıram. Nə olar, icazə verdim, mən də özüm sənə tanıdım. Ramiz, sən getsən yaxşı olar. Gedə bilmirəm. İndi sənin burada olmağın heç də yaxşı deyil. Ən birinci də vəfaya görə xahiş edirəm. Yaxşı. Bu dəqiqə üçün gedirəm. Amma gəlməməyimə söz vermirəm. Sən indi get. Sonrasını danışarıq. İndi buradan gedən o küçük idi? O deyildi. Bəs kim idi? Əgər sən bu vəziyyətdə də belə şeylər fikirləşə bilirsənsə, sənə daha sözüm yoxdur. Dedim ki, o deyildi. İndi problemimiz də o deyil. Aha. Birdən bura gəlib eləsə, mənim mütləq deyilən. Məndən məsləhət istəyirsənsə, deyim. Əllərvi göyə aç, dua elə. Dua elə ki, qızımız ayılsın. Onu itirməyək.
Yoxsa məcbur olub dua eləyərsən ki, qoy ayılsın, ona belə ərə verməyə razıyam. Elə şeylər demə. Deyəcəm, başımıza gələ biləcəkləri deyəcəm. Bu dəqiqə mənim ağlıma dua eləməkdən başqa heç nə gəlmir. Əgər sən başqa şeyləri fikirləşə bilirsənsə, onda qızımızı vuranı tap. Ax, sən niyə indiyə kimi bir şey tapa bilmirsən? Həkim, qızımın vəziyyəti necədir? Hələlik konkret bir söz deyə bilmirəm. Bir-iki müayinədən sonra inşallah yekun qərar verəcəm. Ehtiyat elədiyiniz nəsə var? Yoxlamalardan sonra sizə dəqiq tam bir məlumat verərəm. Tam başa düşmədim. Hal-hazırda vəziyyət necədir? Bildiyiniz kimi. Ağırdır. İcazənizlə. Bayaqdan gəlmək istəyirəm, amma iclasdayam, çıxa bilmirəm. Eyb yoxdur, tək sən ondan bir xəbərdir. Kaş ki, deyə biləydim. Parkda bir oğlan gördüm, onu oxşatdım. Qaçdım yanına, gördüm, o deyil. Güşən, ağlama da, bax, buna görə deyirdim də, üz-üzə görüşək. Bəlkə də küçələrdə qalıb bu soyuqda. Tapılacaq Güşən, söz verirəm sənə. Tapılacaq. İndi getməliyəm, danışarıq. Yaxşı. Narahat olma, böyük oğlandı, ona bir şey olmaz. Qabağıma çıxıb niyə birdən içsin axı? Bəlkə də yanıma gələndən sonra yenə başını doldurdular. Bir dəfə gəlibsə, yenə gələcək. Görün, burada kimlər var? Günəş hanı? Gəlməyib hələ. Necə yəni gəlməyib hələ? Sən məndə öldün. Yox. Mənim təcili işim çıxdı, getməli oldum. Orada tək qaldı. Zəng çatmır. Araz, bəlkə başına bir iş gəlib. Səhlərimə görə mən kömək eləmədim, necə olmasa imkan ver, özümlə əramı çıxardım burdan. Çıxarda bilməzsən. Thank you.
Haradasan az? Ha? Niyə zəy çatmış sana? Sənə nə? Demədin rədd ol, çıx get. Mən də getdim. Sən əməlli buçdu başın gedib ayca. Ara, sakit olun, ayıb da axı. Haradaydın sən? Dedim də, sizə nə? Azad insanam mən. Nə istəyərəm, onu da eləyərəm. Elə güləş. Əlindən nə gəlirsə elə. Get həyatı yaşa. Yaşayıram. Haradaydın? Deyəsən, həyatımın dönüş nöqtəsində. Necə yəni? Bir oğlanla tanış oldum. İlk görüşdə vuruldum desəm. Gel, gel. Gedib o heç kimi tapmayacaqsan orada. Bəhram öldü. Yaxşı xəbər deyin. İnanın ki, bunu çox istəyirdim. Nə deməkdir ki bu? Həkim, açıq danış. Vəfa komadan ayrılmaya bilər. Hətta ayrılsa belə ömürlük əlil qala bilər. Amma şaxta var, ey. Ay, çox pisdir. Deyirəmək, gedək. Hara gedək? Nə bilim, ucuz bir otelə. Gedək, gedək. Prosto bir papağa qoyum, qulaqlarım donur. Görün, çantamda hər şey yerindədir, ey. Söz soruşmuyor. Niyə məhz bu kafeyə onu boşa düşmədim? Bizim bura mənim köhnə məskənimdir. Buranın quzu bastırmasından başqa heç arda tapa bilməzsin. Həqiqətən də aş mətbəximizin şah əsəridir. Amma süfrənin əsl yaraşığı onun başına toplaşanlardır. Hər birimizin həyatında yüksəliş və inmələr olur. Müxtəlif insanlar və olaylar həyatımızdan gəlib keçirlər. Bir şey də var ki, palıd ağacı kimidir. Kök adıb budaqlandıqca bizə güvən verib fərəhləndirir. Bu palıd hər zaman bizə dayaq olan ailəmizdir. Golden Crown hər bir Azərbaycan ailəsinə həmişə bir süfrə başında olmağı arzulayır.